gün haqqında daşacağımız stansiya SSRİ dövründə açılmış sonuncu stansiyadır. 1989-cu ildə açılan stansiyaya Bakının 32 kəndindən biri olan Əhmədlinin adı verilir. Bunun səbəbi stansiyanın yerləşdiyi ərazinin Əhmədli kəndinin yanında olmasıdır. Dizaynına görə sadə olan stansiyanın divarları Azərbaycan xalçaçılığının məşhur naxışları ilə bəzədilib. Cavan Bakı, Mehriban Bakı. Stansiyaya çatan qatarlarda Tofiq Quliyevin Bakı haqqında mahnısından bir fraqment səslənir. Ax, necə göy xəzərim ləpələnir. Tofiq Quliyev 1917-ci il noyabrın 7-sində Bakı şəhərində anadan olub. O, 12 yaşında Azərbaycan Dövlət Konservatoriyası yanında peşə məktəbinə. 1935-ci ildə Əzizbəyov adına Azərbaycan Dövlət Dram Teatrında dirijorluğa başlayan Tofiq Quliyev Azərbaycan SSRİ xalq artisti və bir sıra mükafatların sahibidir. Bakı, ey cavan Bakı, mehriban Bakı. Əziz Bakılılar və şəhərimizin qonaqları, bu həftə sizlərə Bakının 32 kəndindən biri olan Əhmədlinin adını daşıyan stansiyadan xəbər verdik. Növbəti stansiya qırmızı xəttin sonuncusu olacaq. Hələlik. Güllər vəfalıdır, göy göllə səfalıdır, hər yanı gülşən Azərbaycan, hər yanı gülşən Azərbaycan.